son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Məlum olduğu kimi, bugün Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciətində Şuşa şəhərinin erməni işğalından azad edildiyini elan edib. Yeni Savaz xəbər verir ki, müraciət şəhidlər xiyabanında baş tutub. Bundan sonra dövlət başçısı və xanımı xiyabanda şəkil çəkdiriblər. Bu zaman İlham Əliyev əli ilə qələbə işarəsini göstərməsi diqqətdən qaçmayıb. Mən bugün Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət etdim. Onun ruhu qarşısında baş əydim. Yeni Sabahız xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Şəhidlər Xiyabanında xalqa müraciətində bəyan edib. İlham Əliyev bildirib ki, Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət edərkən, ürəyimdə dedim, xoşbəxt adamam. Mən xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şanı azad etdik. Bugün böyük qələbədir. Şəhidlərimizin Ulu Öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan, gözün aydın olsun dünya Azərbaycanlıları. Azərbaycanlı qardaşlarımızın Şuşa zəfərini təbrik edirəm. Yeni Sabahız xəbər verir ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Türkiyənin Kocaeli vilayətində keçirilən kongresdəki çıxışında belə bildirib. Rəcəb Tayyib Erdoğan deyib ki, 30 ildir ATƏT Minsk qrupu tərəfindən aldadılan Azərbaycan ordusu öz gücü ilə nəhayət bu qələbəyə nail olub. Azərbaycanlı qardaşlarım ATƏT-in danışıqlar masasında səbr etdi və qələbəyə nail oldu. Türkiyə hər zaman qeyri-şərtsiz Azərbaycan qardaşlarının yanında oldu. Ermənistanın hücumları başladığı münaqişənin ardından addım-addım torpaqlarını işğaldan qurtaran Azərbaycan Qarabağ müstəqilliyinə qovuşduran Azərbaycanlı qardaşlarımızın sevinci bizim də sevincimizdir. Bir daha qardaşım İlham Əliyev başda olmaq üzrə bütün Azərbaycan xalqını şəxsim, ailəm, millətim adından təbrik edirəm. Xəbər verdiyimiz kimi, Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev Şuşa şəhərinin işğaldan azad edildiyini elan edib. Axaraz xəbər verir ki, bu xəbərdən sonra hazırda Azərbaycan xalqı əllərində Azərbaycan bayrağı böyük ruh yüksəkliyi ilə və coşku ilə azadlıq xəbərini qeyd edirlər. Noyabrın 8-ci saat 14 radələrində Cəfənin Xocavənd istiqamətində Ermənistan Silahlı Qüvvələrinin ön idarə etmə məntəqəsinə hava zərbələri indirilib. Azərbaycan Hərbi Hava Qüvvələrinin Su-25 həmlə təyyarəsi və PUA-nın tətbiqi ilə indirilən aviya zərbələr nəticəsində düşmənin səngər və sığınacaqları dağıdılıb, yüksək vəzifəli şəxsləri məhv edilib. Cəbhədə gərgin döyüşlər davam edir. Redaktor az xəbər verir ki, noyabrın 8-ci saat 07:40-dan 08:10-a dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tərtər rayonunun Qaziyan və Hüseynli kəndlərini atəşə tutub. Düşmən rayon ərazisinə ümumilikdə 36-ya yaxın top mərmisi atıb. Xoşbəxtlikdən ölən və yaralanan olmayıb. Azərbaycan ordusunun bölmələri tərəfindən düşmənin atəş nöqtələrinin susdurulması üzrə cavab tədbirləri görülüb. İşğaldan azad edilmiş Zəngilan rayonları ərazisindəki Məmmədbəyli, Şərifan, Muğanlı, Tiri və Mincivan sərhəd zastavaları üzərində bugün Azərbaycan Respublikasının dövlət bayrağı uzadılıb. Yeni Sabahız xəbər verir ki, sərhəd zastavaları xidməti döyüş fəaliyyətinə başlanıb. Ermənilər Azərbaycanın işğal altında olan Xankəndi şəhərini tərk etməyə davam edir. Redaktor az xəbər verir ki, bu barədə İzvesiya nəşri məlumat yayıb. Nəşrin hərbi dairələrdən mənbələri bildirir ki, yaxınlıqdakı şəhərlərdə də vəziyyət gərgin olaraq qalır. Artıq bütün qadınlar və uşaqlar şəhərdən çıxarılıb. Bir neçə gün öncə özünü Xankəndin meri kimi təqdim edən David Sarkisyan da Sputnik Ermənistan açıqlamasında bildirmişdi ki, sentyabrın 27-sində Dağlıq Qarabağda hərbi əməliyyatlar başlayana qədər şəhərdə 56 min sakin yaşayır. İndi isə bu rəqəm 17 min və ya əhalinin təxminən 30%-ni təşkil edir.
Xankəndin boşaldılması, rəsmilərin ərazini tərk etməsi, Ermənistan cəmiyyətində, habelə silahlı qüvvələrdə şəxsi heyətində ruh düşkünlüyü daha da artırıb. Xatırladaq ki, qondarma rejimdə vəzifə tutan 9 şəxs də Xankəndini tərk etmişdi. Araq Arturyan bu cür fərarilərə qarşı sərt tədbirlər görəcəyini bildirmişdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan ordusunun Şuşanı azad etdiyini bəyan etdi. Bu müharibənin əsas həll edici anıdır. Qarabağ müharibəsinin Azərbaycanın tam qələbəsi ilə başa çatdığını deyə bilərik. Şuşa Dağlıq Qarabağın paytaxtı Xankəndi ilə Ermənistan ərazisi arasında yerləşir. Hal-hazırda şimal yolu Xankəndin qaçqınları ilə tıxanmış vəziyyətdədir. Azərbaycan ordusu qaçqınlara qarşı heç bir təcavüz göstərmir. Axaras xəbər verir ki, bu sözləri Rusiyalı politoloq siyasi araşdırmalar mərkəzinin direktoru Sergey Markov bildirib. Hazırda Ermənistanın müharibəni dayandırması üçün bir şansı var. Paşinyan tezliklə mühasirəyə alınacaq. Bütün Ermənistan ordusunun Dağlıq Qarabağdan çıxarılması üçün bir əmir versə hərbi əməliyyatlar dayanacaq və sülh danışıqlar başlayacaq. Əks təqdirdə müharibə baş nazirliyinin qorxusuna xəyanət edən mühasirəyə düşmüş erməni qoşunların məhv prosesinə çevrilə bilər. Müharibəni heç kim istəmir. Azərbaycan Prezidenti İlham Əliyev dəfələrlə ermənilərə heç bir təhdid olmadan Azərbaycan ərazisində təhlükəsiz şəkildə qala biləcəyini bildirib. Azərbaycan ideologiyası multikulturalizm olan və hazırda 30 minə yaxın erməninin yaşadığı müasir çox millətli tolerant bir ölkədir. Bütün xalqlar güclü bir dövlətin himayəsindədir. İtaliyada və digər ölkələrdə Cənubi Tirolda olduğu kimi Dağlıq Qarabağ erməniləri mədəni müxtariyyətlə təmin olunacaq, kilisələrdə dinç şəkildə ibadət edə biləcəklər. Dağlıq Qarabağda müharibə onsuz da tezliklə sona çatacaq. Yaxın gələcəkdə Azərbaycanın bütün Dağlıq Qarabağ ərazisi üzərindəki suverenliyi tamamilə bərpa edəcəyi artıq hamıya aydındır. İlham Əliyev Dağlıq Qarabağın azadiyyəçisi kimi Azərbaycan üçün milli qəhrəmana dönür. Azərbaycan tam qələbənin bir addımlığındadır deyə Markov bildirib. Azərbaycan ordusu cəbhənin Xocavənd istiqamətində üstünlüyü artırır. Yeni Savaz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan tərəfinin cəbhənin Xocavənd istiqamətində güya irəlilədikləri və Azərbaycana məxsus döyüş təyyarəsini vurduqları barədə yayılan məlumat tamamilə yalandır və daxili auditoriyaya hesablanmış dezinformasiyadır. Tam əksinə, Azərbaycan ordusunun bölmələri qazandıqları taktiki üstünlüyü saxlamaqla bu istiqamətdə hücumu daha da genişləndirir deyə Müdafiə Nazirliyi məlumat yayıb.